Salam uşaqlar, hər birinizi kanalımda xoş gördüm. Bugün sizlərlə riyaziyyat 7-ci sinif BSG 2 misallarına baxacağıq. Başlayaq uşaqlar birinci misalımızdan. Birinci misalımızda bizə deyir ki, verilən tənliyi həll edin. Tənliyimizi yazaq. 3x minus 7 vurulsun x plus 1 bərabərdir mənfi 9x minus 11. Tənliyi həll edən zaman uşaqlar, əvvəlcə mötərizələri açırıq. 3x minus 7x minus 7 bərabərdir mənfi 9x minus 11'e. Daha sonra x'ləri bir tərəfə, ədədləri isə digər tərəfə yığırıq. Olacaq 3x minus 7x plus 9x bərabərdir 7 minus 11'e. Bu zaman ne edəcək? 3x'in üzərinə mənfi 7x, bu tərəf edəcək mənfi 4x, mənfi 4x'in üzərinə 9x eləyəcək 5x. Yazın, hər birinizə daha aydın olsun. Mənfi 4x plus 9x. 7-dən 11 çıxdıqda mənfi 4. 5x bərabərdir mənfi 4'e, x olacaq mənfi 0,8. Yəni B bəndi. Sonra keçək növbəti ikinci misalımıza. İkinci misalda deyir ki, vuruqlara ayırın. Yəni ifadəmizi yazaq. 36 y üstü 5 minus 54 y üstü 4 plus 10 y minus 15. Gəlin uşaqlar, bu ifadədən uşaqlar hər tərəfdən 18 y üstü 4'ü ortaq vuruq kimi çıxaraq. Bu zaman nə qalacaq mötərizənin içərisində? 2y çıxılsın 3 plus 10 y ilə 15'dən isə ortaq vuruq çıxaracaq 5'i. Nə qalacaq? 2y minus 3. Əlimizdə nə yarandı uşaqlar? 2y minus 3 və 2y minus 3. İndi gəlin bu ifadədən 2y minus 3'ü ortaq vuruq kimi çıxaraq. 2y minus 3 ortaq vuruq kimi çıxaraq qalacaq 18 y üstü 4 plus 5. Deməli, baxaq görək hansı bənddə uyğun gələn oldu D bəndi. Sonra keçək üçüncü misalımıza. 3'də deyir ki, bizə verilən tənliyi həll edin. Qələm də yazmaq bilmədi. Yazaq uşaqlar, x bölünsün 3 plus x bölünsün 5 bərabərdir 8. Bu tənliyi həll etmək üçün nə edirik? Əvvəlcə ortaq məxrəcə gətirməliyik. 3 ilə 5 ortaq məxrəc nə olacaq uşaqlar? Təbii ki 15. Birinci tərəfi vuracaq. Bir dəqiqə, misallar yenə sürüşdü aşağıya doğru. Deməli, neçənci misaldayıq? Üçüncü. Deməli, bu tərəfi vuracaq 5'e, digər tərəfi isə 3'e. Deməli, məxrəcimiz oldu 15'də 5x plus 15'də 3x bərabərdir 8'e. 5x ilə 3x'in cəmi edəcək 8x. Bölünsün 15 bərabərdir 8'e. 8'e deməli aşağıdan yazaq. 8x bərabərdir çarpaz vursaq. 8x bərabərdir 8 vurulsun 15. X də bərabərdir 15'e. Cavabımız oldu nə? 15 A bəndi. Sonra keçək dördüncü misalımıza. Yuvarlaqlaşdırma ilə bağlı bir sualdır. Görək bizə dördüncü sual nə deyir? 18 tam 1257 ədədini %1'lərə qədər yuvarlaqlaşdırın və mütləq xətanı tapın. Gəlin əvvəlcə %1'lərə qədər yuvarlaqlaşdıraq. Deməli uşaqlar, virgüldən sonraki hissəyə baxırıq əgər %1 deyirsə. Bu hissə olacaq 10'da 1, bu hissə olacaq 5'də 1, bu da 1000'də 1. Bizdən hansı hissəni istəyir? %1'i, yəni 5'ə qədər. Baxırıq 5'in sağına.
Əgər ədəd 4-dən böyükdürsə, 5-in üzərinə 1 əlavə edirik. 18 tam 260. Aha. Sonra ədədi yuvarlaqlaşdırdıqdan sonra indi bizdən mütləq xətanı istəyir. Mütləq xəta bərabərdir. Modulda dəqiq qiymət çıxılsın təqribi qiymət. Gəlin indi yazaq. Mütləq xəta bərabərdir. Dəqiq qiymətimiz nədir uşaqlar? 18 tam 1257. Çıxılsın təqribi qiymət 18 tam 1260. Aha. Bu isə bərabər olacaq 0 tam 1000-də 3. Cavab oldu B bəndi. Bu hissəni düsturu yadınızdan çıxartmayın. Sonra keçək 5-ci misalımıza. Görək 5 bizə nə deyir? Müxtəsər vurma düsturu ilə bağlı bir sual. 67-nin kvadratı çıxılsın 17-nin kvadratı. Bölünsün 83-ün kvadratı çıxılsın 77-nin kvadratı. Deməli uşaqlar, kvadratlar fərqinə əsasən gəlin bunu yazaq. Bu hissəni biraz kiçildim. Yerimiz biraz böyüsün. Aha. 67 müxtəsər vurma düsturlarına əsasən A kvadratı çıxılsın B kvadratı bərabərdir. A minus B, A plus B. Aha. Bu düstura əsasən açacağıq ifadəni. Yazaq. 67 çıxılsın 17 vurulsun 67 plus 17. Məxrəcdə isə olacaq 83 çıxılsın 17 77 83 plus 77. Düsturu buradan silək uşaqlar. Bərabərdir. 67-dən 17 çıxdıqda edəcək 50. Vurulsun. 67-nin üzərinə 17 gəldikdə 84. Baxaq bu hissəyə. 83-dən 77 çıxdıqda eləyəcək. 6 vurulsun. 83-ün üzərinə 77 gəldikdə eləyəcək 160. Aha. Gəlin indi bu kəsiri ixtisar eləyək. Sıfırlar hər tərəfdən sildik. Sonra 84 görək 6-ya bölünürmü? Bölünür. 84-ün içində 6 bir dəfə. 24-ün içində 14. 14 ilə də 16-nı 2 ixtisar aparsaq qalacaq. 7 bölünsün 8. Hansı sən yazmadım? Aha, burada birdən 5'imiz də qalıb uşaqlar. Üzrlü sayın. Vurulsun 5. Bu da eləyəcək 35 bölünsün 8. Aha. 35'in içində 8 neçə dəfə düşəcək? 4 tam 8'də 3 oldu. Cavabımız B bəndi. Sonra keçək növbəti 6-cı misalımızda yenə ifadənin qiymətinin hesablanması müxtəsər vurma düsturlarına əsasən. Aha, baxaq 6-ya. Bizə verib A plus B'nin qiymətini və A minus C'nin qiymətini. Bu tip misalları həll edərkən biz A plus B və A minus C'lər yaratmalıyıq bu ifadədə. AC plus BC minus A kvadratı minus AB. Bu ifadədə A plus B'nin A minus C'ni yaratmaq üçün uşaqlar. Deməli, əvvəlcə bu hissədən C'ləri ortaq vuruq kimi çıxartmalıyıq. Nə qalacaq? A plus B. Daha sonra bu hissədən isə mənfi A-nı ortaq vuruq kimi çıxaracağıq. Nə qalacaq? A plus B. Aha, indi işimiz asanlaşdı. Hər tərəfdən A plus B-ləri çıxartsaq yenə. Alarıq ki, A plus B vurulsun, C minus A. Deməli, uşaqlar, bizim burada bir tək çətinliyimiz qaldı. Çünki A plus B-nin qiymətini verib. Bizdə A minus C-nin qiyməti var, amma biz isə misalda almışıq C minus A.
A minus C 3'e bərabərdirsə, C minus C A bərabər olacaq mənfi 3'e. İşimiz rahatlaşdı. Gəlin verilənləri yerinə yazıb hesablayaq. 5 vurulsun mənfi 3. Bu da eləyəcək mənfi 15. Aha, cavabımız oldu A bəndi. Sonra keçək 7-ci misalımıza. Uyğun tərəfləri perpendikulyar olan iki bucağın nisbəti 2/3 kimidir. Bu bucaqları tapın. Uyğun tərəfləri perpendikulyar olan bucaqların cəmləri 180 dərəcəyə bərabər olmalıdır. Bucaqlarımızın birini götürək 2K, digərini isə götürək 3K. Gəlin bunları cəmləyək. Alfa ilə betanın cəmi 180 olmalıdır. 2K plus 3K bərabərdir 180-ə. 5K bərabərdir 180. K isə bərabər olacaq 36-ya. Aha, K'mız 36'dır. İndi bizdən alfa ilə betanı istəyir. Alfa bərabərdir 2K'ya. Yəni 2 vurulsun 36 bərabərdir 72. Alfa 72'dirsə beta da olacaq 3 vurulsun 36. Yəni 108. Cavab oldu D bəndi. Aha. Keçək 8-ci misala. Deyir ki, aşağıdakı funksiyalardan hansı xətti funksiya deyil? Deməli, yazaq. Xətti funksiya y bərabərdir kx plus b şəklində olan funksiyaya xətti funksiya deyilir. Deməli uşaqlar, birinci funksiyada A bəndində y bərabərdir 9 minus x. 9 minus x xətti funksiyadır, çünki x-imiz də var, b-imiz də var. B bəndi. Y bərabərdir mənfi 3x minus 5, o da bu şəkildədir, deməli o da xətti funksiyadır. Sonra D bəndi. D bəndi də xətti funksiyadır. Məxrəcində rəqəm olsa belə, uşaqlar ədəd olsa belə, xətti funksiya sayılır. Çünki y bərabərdir 3x bölü 6 minus 5 bölü 6. Bu şəkildə yaza bilərik. Yenə xətti funksiya alındı. Amma C bəndində y bərabərdir 7x kvadratına. Bu kvadratik funksiyadır. Xətti funksiya deyil. Ona görə 8-də cavabımız olacaq C bəndi. 10-cu misal dərəcələrlə bağlı misaldır. Deyir, Fahrenheit bərabərdir 149 dərəcəyə. Deyir, Fahrenheit'i Celsius ilə ifadə edin. Uşaqlar, Fahrenheit ilə Celsius arasında belə bir əlaqə düsturumuz var. Fahrenheit bərabərdir 5'də 9 Celsius plus 32. Aha, gəlin verilənləri yazaq yerinə. 149 bərabərdir 149 dərəcə. 5'də 9 Celsius plus 32. Buradan alarıq ki 145 bərabərdir 145 yox, üzr istəyirəm. 5'də 9 Celsius bərabərdir 149 çıxılsın 32. Aha. Bu zaman alarıq ki 5'də 9 Celsius bərabərdir 117'yə. Hər tərəfi 9'a bölsək nə alarıq? 117'nin içərisində 9, 1, 27, 13 dəfədir. Deməli, Celsius bərabər olacaq 13 vurulsun 5, yəni 65 dərəcə. Cavabımız oldu A bəndi. Keçək 11-ci misala. Burada uşaqlar 9-cu misalın yəqin ki qrafiklərin şəkli verilməyib. Ona görə 10-cu misal qaldı. Keçək 11-ci misala. Aha. Deyir, tənliklər sistemini həll edin. Gəlin tənliklər sistemini köçürək. 2x minus y bərabərdir 14'ə və 3x plus y isə bərabərdir 36'ya. Bu sistemi həll etmək üçün uşaqlar, gəlin bu sistemi tərəf-tərəfə toplayaq. Bu zaman nə edəcək? 2x'in üzərinə 3x 5x, mənfi y-in üzərinə y 0 bərabərdir 36'nın üzərinə 14, 50. 5x bərabərdir 50'yə, x isə bərabərdir 10'a.
Uşaqlar x 10-dursa bizdən y-i də tapmaq istəyirik. Yazaq bu tənliklərdən birinə yerinə mən bu tənlikdə yazacağam. 2 vurulsun 10 minus y bərabərdir 14-ə. Buradan alırıq ki y 6-dır. X plus y istəyir bizdən. Eləyəcək cavabımız 16. Yəni B bəndi. Sonra keçək 12-ci misalımıza. 12-də deyir ki, verilən funksiyada f16-nı tapın. Fx bərabərdir 5x bölünsün 8 plus 1. Bizdən f16-nı istəyirsə, uşaqlar, x-lərin yerinə 16 yazacağıq. Yəni 5 vurulsun 16 bölünsün 8 plus 1. 16 ilə 8 ixtisar gedəcək, qalacaq 2. Bu da eləyəcək 5 vur 2, 10. Üzərinə də 1 əlavə etdikdə eləyəcək 11. Cavabımız oldu A bəndi. Sonra keçək 13-cü misalımıza. Deyir, üçbucağın xarici bucaqları 3, 4, 5 nisbətində olarsa onları tapın. Üçbucağın xarici bucaqlarının cəmi 360 dərəcədir. Bu zaman bucaqlarımızı gəlin bu şəkildə işarə edək. Bucaq çəkək. Bura olsun alfa, bura olsun beta, bura olsun gamma. Alfa, beta, gammanın cəmi bərabərdir 360-a. Alfamız olsun uşaqlar 3K. Betamız olsun 4K. Gammamız olsun 5K. Bu üçünün cəmi 360-a bərabərdir. Plus 5K bərabərdir 360-a. 12K bərabərdir 360-a. K da bərabər olacaq 30-a. K 30-dursa yazaq yerinə. Alfamız 90 dərəcə. Betamız 120 dərəcə. Gammamız isə 150 dərəcə olacaq. 90, 120, 150 B bəndi. Sonra keçək 14-cü misalımıza. 14-cü misalımızda bizə deyir ki, tərəfləri 22 və 10 olan bərabər yanlış bucağın perimetrini tapın. Aha. Tərəflərimiz 22, 22, oturacağımız isə 10. Bunun perimetrini istəyir. P bərabərdir 22 plus 10 bərabərdir 54. İndi uşaqlar, soruşa bilərsiniz ki, müəllim niyə bərabər tərəfləri, bərabər yanları 10-dan götürməliyiz? Yəni bu şəkildə. 10, 10, 22. Deməli, uşaqlar, üçbucaq bərabərsizliyinə əsasən, üçbucağın bir tərəfi digər iki tərəfin cəmindən böyük, fərqindən kiçik olmalıdır. Yəni, 22, digər iki tərəf hansıdır? Onlar. Onların cəmindən kiçik olmalıdır. Fərqindən isə böyük. Ondan 10 çıxanda 0. 10 üzərinə 10 gəldikdə 22. 22 0 ilə 20-nin arasında yerləşmir axı. Deməli, belə bir üçbucaq qura bilmərik, olmaz. Ona görə də cavabımız, perimetrimiz olur 54. Yəni, bərabər yanlara 22-22 götürürük. Sonra keçək 15-ə. 15-də deyir ki, torbada 12 qara, 23 ağ və 16 kürəmiz var. Torbadan təsadüfən çıxarılan bir kürənin qara rəng olması hadisəsinin ehtimalını tapın. Deməli, uşaqlar, bizə əvvəlcə lazımdır görək bu torbanın içində nə qədər top var. Toplayaq. 12 plus 23 plus 16. Nə edəcək uşaqlar? 35, 16, 51. 51 dənə topumuz var. Bu 51 topdan bizdən bu hansı rəngi istəyir? Qara rəngi. Ancaq qara istəyir. Olacaq cavabımız 51-də 12. Hər tərəfə 3 ixtisar aparsaq 4, 51-də 3-ə böldükdə 17. Cavab eləyəcək B bəndi. Sonra keçək 16-cı misala. Deyir, məktəbdə 250 şagird var. Qızlar oğlanlardan 4 dəfə çoxdur. Qızların sayının 5%-ni tapın. Yazaq, oğlanlar, qızlar. Qızlar oğlanlardan
çoxdursa oğlanlarımız x olsun, qızlarımız isə 4x. Cəmi neçə şagirdimiz var? 250 şagird var. Deməli, 5x, yəni x plus 4x bərabərdir 250. 5x bərabərdir 250. X olacaq uşaqlar 50. Deməli, oğlanlarımız bu məktəbdə 50 nəfər oğlan var və 200 nəfər qız var. Bizdən qızların sayının 5%-ni istəyir. Ədədin faizini taparkən nə edirik? Ədədə faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. 5%-ə vururuq, 100%-ə bölürük. Bu deyəcək 10. A-da da D-də də 10 yazılıb. İkisi də ola bilər. Yazıq A, D. Sonra keçək 17-ci misala. Deyir, həyətdə toyuqlar və qoyunlar var. Onların birlikdə başlarının sayı 39, ayaqlarının sayı 96-dır. Uşaqlar, toyuqların da bir başı var, qoyunların da bir başı var. Deməli, elə onların başlarının sayı bizə toyuqlarla qoyunların sayını verir. Yəni, toyuq üstə gələk qoyun bərabərdir 39-a. Ayaqlarının sayı isə 96-dır. Toyuğun neçə ayağı olur? 2 dənə. Qoyuna neçə ayaq olur? 4 dənə. Ona görə 2 qoyun üstə gələk, 2 toyuq üstə gələk 4 qoyun isə bərabər olacaq 96-ya. Aldıq tənlişlər sistemi. Yəni, bu tənlişlər sistemini həll edək. Birinci tərəfin hər ikisini mənfi 2-yə vuraq, ikinci tərəfi isə 1-ə. Yazaq, mənfi 2 toyuq, çıxaq 2 qoyun, bərabərdir mənfi 78. 2 toyuq, üstə gələk 4 qoyun, bərabərdir 96-ya. Alt-alta toplasaq nə olacaq uşaqlar? 0 plus 2 qoyun, bərabərdir 96-dan da 78 çıxanda eləyəcək 18. Deməli, 2 qoyun bərabərdir 18-ə, bir dənə qoyun da 9. Deməli, 9 dənə qoyunumuz var. 9 qoyunumuz var, 30 dənə də toyuğumuz. Toyuq üstə gələk qoyunun sayı 39 olduğu üçün buradan tapırıq ki, toyuğun da sayı 30-dur. Deməli, doğru cavab 30. Sonra keçək 18-ci misalımıza. 18-ci misalda deyir, alfa və beta qonşu bucaqlardır. Uyğunluğu müəyyənləşdirmək lazımdır uşaqlar burada. Alfa ilə beta qonşu bucaqlardırsa, qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Çünki açıq bucağın üzərində yerləşirlər. Alfa 84-dürsə, bunların cəmi 180 eləməlidir. Baxın, yazaq. Alfa 84-dürsə, beta olmalıdır 96 ki, bunların cəmi 180 eləsin. Yəni, biri uyğun gəlir C. 2-də alfa 36-dır. 36-nın üzərinə nə gəldikdə 180 eləyəcək? Təbii ki, 144. 2 uyğun gəldi, Y bəndi. 3. Alfa bərabərdir 114. 114-ün üzərinə nə gəldikdə 180 eləyir? 66. Deməli, 3-ə uyğun gəldi, A bəndi. 1C, 2Y, 3-sə A. Sonra 19-cu misalımız. Verilən ifadəni sadələşdirin. Gəlin sadələşdirək. Misalı əvvəlcə yazın. 3A minus 1 müxtəsər vurma düsturlarına istifadə edəcək burada da. Vurulsun 9A kvadratı plus 3A plus 1 plus 2A plus 1 vurulsun 4A'nın kvadratı çıxılsın 2A plus 1. Baxın uşaqlar, burada bu ifadə ilə bu ifadənin hər ikisi bizə verir kublar cəmindən kublar fərqini. Birinci verəcək bizə bu hissə. 3A'nın kubu çıxılsın 1-in kubu. Plus bu hissə isə verəcək 2A'nın kubu plus 1-in kubu. Kublar fərqinin düsturunu burada sizin üçün qeyd edeyim.
A kubu plus B'nin kubu bərabərdir A plus B vurulsun. A kvadratı çıxılsın. AB plus B'nin kvadratı. Bu şəkildə. Aha. Harda qalmışdıq? Davam eləyək. 27 A'nın kubu çıxılsın 1 plus 8 A'nın kubu plus 1. Bu iş eləyəcək uşaqlar. 27'nin üzərində 8 gəldikdə 35 A'nın kubu birlərdə gedəcək. Deməli cavabımız oldu 35 A'nın kubu. Bu qədər. Sonra gəldik sonuncu misalımıza. 20'də deyir ki, A kiçikdir C kiçikdir B. Olarsa üçbucağın tərəflərini müqayisə edin. Baxın uşaqlar, yadınızda qalsın bir qayda olaraq. Üçbucaqlarda hər zaman bilirik ki, ən böyük bucağımız kör bucaqdır. Yəni bu bucaq işarə elədiyim. Üçbucaqlarda böyük bucaq qarşısında böyük tərəf durur. Baxın, ən böyük tərəfimiz budur, görünür. Körün qabağında nə dayanıb? Ən böyük bucaq. Kiçik bucaq qarşısında kiçik tərəf dayanır. Burada bizə verilən ifadədə ən kiçiyimiz A'dırsa, yəni tərəfləri işarə eləyək. A, C, B olsun tərəflərimizdə. Aha, ən kiçik bucağımız A'dırsa, deməli ən kiçik tərəfimiz də A olacaq. Deməli A tərəfi kiçikdir C tərəfindən, o da kiçikdir B tərəfindən. Böyük bucaq qarşısında böyük tərəf, kiçik bucaq qarşısında kiçik tərəf dayanır. Aha. Deməli uşaqlar, gəldik sualların sonuna. Hər birinizə imtahanda uğurlar arzulayıram. Ümid edirəm ki, misallar sizin üçün aydın və başa düşülür oldu. Sağ olun, salamat qalın. Növbəti dərslərdə görüşənədək.